Ümumiyyətlə, bu gün dini gözəl təqdim eləməyə ehtiyac var. Din gözəldir, gözəl təqdim olunmur. Başqaları çirkin şeyi gözəl təqdim edir. Bizim əlimizdə gözəllik var, biz onu çirkinləşdirib cəmaata çatdırırıq. Məsəl üçün bir dənə misal deyim, bəlkə də uyğun olar bu misal. Məsələn, bir raket kosmosa uçmalıdır. Uçmamışdan əvvəl baxırsan, görürsən ki, dəmir bəndlərlə bunu hər tərəfdən bağlayıblar. Hər tərəfdən bitişib buna o dəmir bəndlər. Möhkəm sıxıb saxlayıblar onu. Bir adam bilməsə ki, bu raket göyə qalxmaq üçündür. Deyər ki, bunu nə möhkəm pərçimləyiblər. Bunu lap əsir eləyiblər ki, bu hərəkət eləyə bilməsin. Amma bilmir ki, bu raket göyə pərvaz eləmək üçündür. Bu, yerin cazibəsini dəf eləyib gedəcək, kosmosa yönələcək. Bu bəndlər nə üçündür? Bunu uçuşa hazırlamaq üçündür. Bu bəndlər bunun üçündür ki, bunu uçuşa hazırlasın, bu sağa-sola yıxılmasın ki, düz istiqamətdə yuxarı ucala bilsin. Onlar o bəndlər saxlayır ki, onun uçuşunu təmin eləsin, yüksəlməsini təmin eləsin. Dinin tədbiq elədiyi məhdudiyyətlər də belədir. Din əslində insanın azad şəkildə yüksəlməsi üçün ona sağdan soldan məhdudiyyətlər təyin edilir ki, düşüncəsini azad eləsin, düşüncəsi əsir olmasın və daha bacardıqca yuxarı qalxsın, yuxarı hərəkət eləyə bilsin. Bəziləri uzaqdan baxanda bunu anlamır, bunu başa düşmür və deyir, mən azad adamam, din insanı zəncirləyir. Və mən dini qəbul eləmirəm. Sartre'ın məşhur sözü var. Jean-Paul Sartre'ın deyir ki, mən azadlığı sevdiyim üçün Tanrını qəbul eləmirəm. Azadlıqla Tanrı arasında ziddiyyət görür. Yanlış təsəvvürlərin nəticəsində insanların bir çoxu müsbət xasiyyətlərinə görə dindən qaçırlar. Amma biz diqqətlə baxsaq görərik ki, din əslində dinin bir işi var. Dinin bir məqsədi var ki, insana azadlıq bəxş eləsin. Qurani kərimdə də buyurulur ki, Allah peyğəmbərləri göndərib ki, öz boyunlarına saldıqları zəncirlərdən insanları azad eləsin. Dinin başqa bir məqsədi yoxdur. Din azadlığın qənimi deyil heç, dinin məqsədi insanı azad eləməkdir. Din azadlığın yeganə təminatçısıdır, amma uzaqdan baxanda fərqli görünür. Din insanı raziyyətən mərziyyə məqamına çatdırır. Raziyyətən mərziyyə bir irfani məqamlardır. Mərziyyə məqamı bilirsiniz hansı məqamdır? İnsan nəhayətdə bir yerə gəlir çatır ki, Allah deyir ki, indi sən istə, mən sənə itaət eləyim. İnsan üçün belə bir məqam var. Sən mənə bir müddət itaət elə, ucal bir yerə çat ki, sən istə, mən eləyim. Sən dünyaya hakim ol, ürəyindən nə keçsin eləyim, iradə sənin iradən olsun. Mən də sənin iradəvə uyğun nə ürəyindən keçsə onu eləyim. İnsan bu ucalığa, bu qədər azadlığa ucalmalıdır. Belə bir zirvəyə ucalmalıdır. Və bu zirvəyə ucalmaq üçün o raketi necə hər tərəfdən bəndlə sıxırlar ki, o yıxılmasın, diyansın ki, sonra hərəkət eləyib qalxsın, dinin tədbiq elədiyi qaydalar buna bənziyir. Amma bir adam uzaqdan baxır, ancaq əmrləri, qadağaları görür və deyir, mən məhdudiyyəti qəbul eləmədiyim üçün dini qəbul eləmirəm. Elə bir insan universitetdə oxuyur, deyək ki, onu azad buraxın, proqram tərtib eləməyin, dərs keçməyin, imtihan götürməyin. Məsələn, diplom işi üçün mövzu verməyin, bu azad olsun qoyub. Bu azadlıq olmadı, bu cahilliyə gətirib çıxartdı. Onun üçün tədbiq edilən o məhdudiyyətlər onu elm sahib edir və nəticədə onu azad təfəkkürə yönəldir. Qaydalar çərçivəsində insan gəlir, azadlığa qovuşur. Bu qaydalar tədbiq edir, olunmalıdır insana. Amma belə bir təsəvvür var,
Və bu təsəvvürün yaranmasında dindarların da rolu az deyil ki, din məhdudiyyətdir. Uzaqdan baxanda belə görünür. Və bəziləri də azadlığı sevdiyi üçün dindən qaçır. Bunlar yaxşı adamlardır. Azadlıq sevər adam yaxşı adamdır da. Şəxsiyyətli adamdır ki, əsirliyi qəbul eləmir. Yaxşı xüsusiyyətin mane olur ki, dinə gəlsin. Çünki dini azadlığın düşməni bilir. Bu aydınlaşsa, bu hamıdan birinci dinə gələr. Ona görə hər bir dinsizi tez ittiham eləməyək ki, bu xəstədir, xəbisdir, çirkindir. Bəziləri, məsələn, rasional düşüncəli insanlardır. Bu da başqa bir misal deyək. Ağla üstünlük verirlər. Ağıl əsasında yaşamağı sevirlər. Hesablama ilə yaşayırlar. Elə başa düşürlər ki, din sırf emosional bir anlayışdır. Sırf emosiyanı təhrik eləməklə məşğuldur. Ona görə də deyir, bu ağıllı insanam deyə mən dini qəbul eləmirəm. Çünki bunun işi insanların emosiyalarını təhrik eləməkdir. Belə düşünür. Bir alim deyir ki, bir gənc gəlmişdi mənim görüşümə, din alimidir. Dedi ki, mən dinə inanmıram. Heç bir dinə inanmıram. Deyir, dedim ki, gəlmirsən ki, İslamı qəbul eləyəsən mənim yanıma. Dedi, yox, mənim İslamdan da, müsəlmanlardan da azığım gəlir. Xoşum gəlmir mənim. Danışdırdım bunu ki, nə səbəbdir, niyə görə? Deyir, mən baxıram, oturub ağlayırlar bunlar, məhərrəm məclislərinə baxıram. Ürəyimi vurur mənim bu. Mənə xoş deyil bu adamlar oturub ağlayır, sızlayır, göz yaşı tökür. Xoşum gəlmir. Deyir, dedim, bəs yaxşı, mənim yanıma niyə gəlmirsən? Mən ki, özüm deyilə zikri müsibət deyirəm, roz oxuyuram, mənim yanıma niyə gəlmirsən? Dedi, mən baxıram, sən qəribə zikri müsibət deyirsən. Belə qəribə, belə yüksək əhval ruhiyyədəsən. Sanki şadlıqla deyirsən bu müsibətləri. Cəmaat ağlayır, amma sənin üzündə şadlıq əlaməti görürəm. Odur mənim diqqətimi cəlb elə, dedim, mən sənə müraciət eləyim. Deyir, mən onunla danışdım. Danışdım, gördüm ki, bunu demək istəyir. Neçə söz deyir, ağıllı sözlər danışır. Çox ağıllı, məntiqli. Bir deyir, mən ağlım əsasında yaşamaq istəyirəm. Bir deyir, mən şad olmaq istəyirəm. Qəmgin yox. Mənim haqqımdır ki, mən şad yaşayım dünyanı, həyatı. Mən də dedim, çox gözəl. Çox gözəl. Bu istəkləri əldən vermə. Təbiidir, sağlam adam şad yaşamaq istəyir. Sağlam insan, normal insan, ruhu müvazinəti yerində olan adam şad yaşamaq istəyir. Və sonra danışdım Kərbəla hadisəsi barədə. Ağıl müstəvisində danışdım. Duaların hamısını ki, sən emosional hesab edirsən, gəl bütün duaları təhlil eləyək ağıl müstəvisində, əqli nöqteyi nəzərdən. Deyir, bir-bir izah elədim, danışdım, bir günə yox, bir neçə müddət gəldi, getdi yanıma. Deyir, yaxşı, bəs bunlar niyə ağlayır onda? Niyə ağlayır? Dedim, hələ tələsmə, bəlkə bir gün elə sən də ağladın. Tələsmə qəzavət eləməyə. Dedim ki, bu gözəllikdir. Dualardır, Kərbəladır, bu gözəllikdir. Gözəlliyin də bir xüsusiyyəti var ki, ruhu riqqətə gətirir. İnsan bəzən gözəlliyin təsirində də yanır, gözündən yaş axır. Gözəl səhnələrin təsirindən. Dedim, Kərbəlada bu gözəllik olmasaydı, cəmaat bu qədər ağlayanməzdi, ürəyini vurardı. O gözəllik səhnələridir ki, bu göz yaşına bir qəribə bir səfa gətirib bəxş eləyib. Yoxsa bezərdi insanlar, nə qədər adam ağlasın. Ondan sonra deyir, xarım Zeynəbin sözünü dedim ki, sən ki, gözəlliyi vurğunusan, elə Həzrət Zeynəb də belə deyib ki, mara eytu illa cəmila. Deyir, yavaş-yavaş qəbul elədi, deyir. Sonra bir gün gördüm ki, məclislərin birində oturub, bu da ağlayır. Qoşulub göz yaşı tökənlərə. Uzaqdan baxanda
əzadarlıq, İmam Hüseynə əza saxlamaq doğrudan da anlaşılmır. Bəzilər deyir, hə, bunlar yenə başladılar ağlaşmağa. Gecə gündüz ağlayırlar. Haqq verin o insanlara. Dərhal deməyin, bunun zatı xarabdır, filandır. İnsana haqq verin. Çünki insan qəmi sevmir. İnsan şadlanmaq istəyir. Bir gün yaxına gəlsə, o fəzaya daxil olsa, əgər mən təəssübdən danışıramsa, deyin ki, sən bunu bir öz məzhəbi müdafiə eləmək üçün danışırsan. Burada əksəriyyət o fəzada olub. Gəlib yaxına o fəzaya daxil olanda görür ki, bu belə bir qəmdir ki, bu istisna qəmdir. Bu qəmin adı yoxdur dünya qəmləri içində. Bu elə bir qəmdir ki, şadlığın mənbəyidir. Bu səni yandırır ki, ruhuvu sevindirsin, qəlbivi şadlandırsın. Bu elə bir qəm deyil ki, buradan ayrılanda ruhuva ağırlıq çöksün. Qəmdən xoşun gəlmir yaxşı, amma birdən qəm böyük bir sevinc doğurursa, sən sevinc aşığı deyilsən, şadlıq aşığı. O zaman bu qəm də sənə sevincin müqəddiməsi kimi əziz olacaq. İnanın, İmam Hüseynin məqsədi bizi qəmə qərq eləmək deyil, bizim ruhumuza şadlıq bəxş eləməkdir. Mən keçmişdə də demişəm, bir əzadarlıq səhnəsi qoymuşdular bizim məsciddən. Bəziləri də ələ salmaq üçün altında yazırdı ki, bunlar keftədir ki, filan. Güya bunlar ələ salır. Dedim, üzbəyüz çıxsaydıq, deyərdim ki, doğrudan da sən bilmirsən, bunlar keftədir. Bunun keyfi var. Bunun keyfi olmasaydı, insanları ağlamağa vadar eləmək olmazdı. Nə qədər hədis denən savabından, fəzilətindən insan getməzdi ora, cəzb eləyə bilməzdi insanı. Mən özüm neçə dənə belə insan tanıyıram ki, şəxsən özüm tanıyıram. Ki, onların məhz İmam Hüseyn əzadarlığından, o qəmdən, nalədən, fəryaddan xoşları gəlmirdi. Belə insanlar tanıyıram. İndi gəlib, anlayıb, özü də dilinlə deyib ki, mən bu gözəlliyi qırağdan pis bir şey kimi görürdüm. İndi biz qınaya bilərik o adamları. Qınaya bilmərik. Çünki bəzi şeylər var, uzaqdan yanlış təsəvvür yaradır insanda. Mən bir verilişdə idim, keçən dəfə də misal dedim, bu dəfə də deyim, görkəmli bir ziyalı idi mənim bir verilişdə. Məhərrəmin ilk günü idi. Orada biz elə Məhərrəm haqqında danışırdıq. Orada mən qısa şəkildə, mən valla öz biliyimi nümayiş elətdirmirəm. Mən o dəfə də dedim, yenə də deyirəm ki, bu elementar məsələlərdir. Sadəcə təsəvvür o qədər yanlışdır ki, belə bir fərqli bir söz deyirsən, mən qəmdən danışdım ki, qəmin pozitiv yönləri var. Qəmin müsbət yönləri var. Qəm insanı azad eləyir bəzən, həm dərd eləyir, başqasına yanmağın bir ləzzəti var, danışdım. Elə verilişdə dedi ki, mən heç vaxtı qəmin bu yönünə fikir verməmişdim, diqqət eləməmişdim. Çox dedi, mənim üçün maraqlı fikirlər idi. Özü də bunu söz xatirinə demədi, çünki sözünü sərbəst deyən adamdır. Fikrini sərbəst deyən adamdır, məndən də bir keçəcəyi yoxdur. Amma gördüm ki, özü düşünən adamdır. Mən də onun üçün danışmırdım, tamaşaçılar üçün danışırdım. Gördüm ki, dedi ki, bu mənim üçün çox maraqlı gəldi. Heç mən qəmi uzaqdan belə görmürdüm. Bu başqa bir şeydir, başqa bir sözdür. Bəzilərinin doğru səbəbdən dindən azığı gəlir. Çünki din səhv başa düşülür, səhv görünür, görüntüsü bəzən səhv olur. Bəzən də bizim dini səhv təbliğ eləməyimiz səbəb olur ki, bəziləri dinə gəlir, təzdən çıxır gedir. Səhv təbliğ eləməyimiz. Bəzi adamlar var, deyir, mən filan vaxt namaz qılırdım, indi ateistəm. Dini inkar eləyir tamam. Çünki məsələn, bunu misal olaraq deyirəm, gəlir qulaq asır, deyir, əvvəldən də danışırlar ki, namaz eşqdir, münacatdır, Allahla belə rabitədir, namazda insan belə hallar keçirir, filan eləyir. Gəlir namaz qılır, görür ki, o deyilən eşqdən xəbər yoxdur. Gündə 5 dəfə təkrar eyni sözləridir, eyni hərəkətləri elə. Görür ki, ağır bir şeydir, bu ki, danışırdı eşq, məhəbbət, filan. Da insan qərq olur Allahda, Allahla söhbət eləyir, görür ki, o mexaniki bir sıra əməllər eləyir, bu axırda bunu yorur.
Çünki səhv təbliğ olundu. Əvvəldən başa salmaq lazımdır ki, Allah özü qərar verib. Namazda bir qədər acılıq var. İlkin mərhələdə. Namaz insanın, namazın özünün bir çətinliyi var. Təkrar-təkrar, hər gün eyni əməllər eləmək. Allah özü qərar verib ki, insanı rəndələsin. Namaz adamı qopartsın, sevdiyi işlərdən ayırsın, gəlsin, diyansın. Namaz əvvəl bir mübarizədir özvə qarşı. Çünki gündə 5 dəfə azan verilir, səni nədənsə qopardır da, nədənsə ayırır. Və namazın acılığı ilkin mərhələdə və xeyli böyük bir mərhələdə hətta deyərəm, imansızlıqdan deyil, bu təbii tərəfidir namazın. Uşaqlara da təbliğ eləyəndə belə eləsəm, bir alimdən eşitmişdim, deyirdi, oğlumla futbol oynayırdım, azan vaxtı oldu, dedim, gedim namaz qılım. Dedi ki, biraz oyuna sonra gedib qılarsan da, deyirdi, mən də istəyirəmə oynayayım, amma ki, daha yaxşı deyildi, Allah çağırır. Deyir, mənə uşaq idi balaca. Deyir, dedi ki, doğrudan da oynamaq istəyirsən, namaza getmək istəmişsən. Dedim, yox, elə mən də başım qarışıb, oynamaq istəyirəm. Amma ədəb imkan vermir də, Allah çağırır məni, oynayayım burada səndən. Qoy, gedim namazımı qılım. Deyir, gördüm, uşaq fikirə getdi. Dedi, onda qoy, mən də gedim qılım. Uşaqda elə təsəvvür yaranmasın ki, hamı keyfdədir, namaz qılır, eşq eləyir. Bu da gəlsin, görsün ki, yox, burada özü başlayanda görsün ki, bu acıdır başdan ayağa. Ən şirin vaxt məqamlarda ayır uşağı gəldiyən namaz qıl. Buna əvvəldən izah eləmək lazımdır ki, namaz səni ilkin mərhələdə qayçı kimi kəsir başqa, ipləri, bağlılıqları o kəsir. O mərhələ biraz acı mərhələdir. Onu keçə bilsən, sonra onun şirinliyi gəlir. Münacatın şirinliyi, yoxsa ki, 2 gün bir gecədə insan o yerə gəlib çata bilmir. Bəziləri dinə tərəf gəlmir, çünki səhv düşüncədədirlər. Və bizim vəzifəmiz budur ki, dini düzgün tanıtdıraq gücümüz çatan qədər. Həm sözümüzlə, həm əməlimizlə. Bunu biz eləməliyik. Amma budur ki, bəziləri də var. Çox alçaq insanlardır. Bunu da gərək danmayaq. Quranın məntiqi budur. Allahın məntiqi budur. Bəziləri də var, çox alçaq insanlardır və alçaqlıqları səbəbindən dindən acıqları gəlir. Biz hamında ucdan tutma deməməliyik ki, bunlar hamısı səhv təsəvvürdədirlər. Bəzilərinə dinin bütün gözəlliyini göstərsəm belə, dinə tərəf gəlməyəcək. Çünki özləri çirkindir. Gözəl bir şey çirkin adamı cəzb eləyə bilmir. Bəziləri var ki, din bütün gözəlliyinlə zahir olsa belə onlar xəstədirlər. Onların ruhiyyəsi xəstədir. Şəxsiyyətində ciddi qüsur var. Din onları cəzb eləmir heç, əksinə dəf eləyir. Dinə qarşı kim var ürəklərində? Küdurət var ürəklərində. İcazə versəz, bugün qalan vaxtda da bir qədər bunlardan danışaq. Bu insanlardan danışaq. Hansı xüsusiyyətlərdir ki, din düzgün tanınsa da insanın dinə yönəlməsinə mani olur. İnsanı dinə yönəldən xüsusiyyətlərdən biri qəlbin incəliyidir, mərhəmətdir. Mərhəmətli insanlarla din arasında bir uyğunluğu var. Din mərhəmətliləri cəzb edir. Və əksinə, dindən uzaqlaşdıran xüsusiyyətlərdən biri qəddarlıq, ürəyin bərkliyidir ki, Quran buna işarə edir. İnsanların bəzisinin qəlbi daş kimi bərkdir, o bərkliyi səbəbindən, mərhəmətsizliyi səbəbindən dindən xoşları gəlmir. Quran açıq danışır ki, onların qəlbi qəsavət bağlayıb. Mən ayələri qeyd eləmirəm, vaxt yoxdur. Çox yerdə siz tapa bilərsiniz. Qəlbi qəsavət bağlayan adamlar, kafirlər haqda belə danışır. Bir hədisdə İmam Sadiq əleyhissalamdan buyurur ki, qəlbul kafir əqsa minəl həcər. Buyurur ki, kafirin ürəyi daşdan da bərkdir, daşdan da möhkəmdir.